Əziz oxucularımız, bugün sizlərə əzəməti, görkəmi, memarlıq biçimlərinin son dərəcə monumentallığı ilə seçilən 12-ci əsr qalalarından olan Namərd qalası haqqında məlumat vermək istəyirəm. Azərbaycanın Dilbər güşələrindən olan Gədəbəy rayonunun Söyütlü kəndi yaxınlığında yerləşən Namərd qalanın hazırda nə vaxt və hansı tarixi zərurətə görə tikilməsi məlum deyil. Əsas inşaat materialı və tikinti memarlıq xüsusiyyətlərinə görə araşdırmaçılar onu 12-ci əsr Eldənizlər dövrünün əsəri sayırlar. Qalanın yerləşdiyi ərazi Söyütlü kəndindən təxminən 7-10 km məsafədəki sıx meşəli dağlı bölgədir. Kənddən 7 km aralıda zirvəsinin qeyri-adi silüeti ilə bir dağ diqqəti özünə çəkir. Yaxınlaşdıqca zirvədəki memarlıq kütlələri yavaş-yavaş aydınlaşır. Qarşıda əzəmətli bir qala, bu əlçatmaz yerlərdə insan əlinin möcüzəsi kimi yüksəlir. Qala əldən ayaqdan uzaq bir yerdə, çox ağır dağ şəraitində tikilmişdir. Dağ qalalarının çoxunda olduğu kimi, bu qalalı dağ da silsilədə ada vəziyyəti tutur. Dağın ətəklərini iki yandan şəmkir və mis çayları yuyur. Azərbaycanda olan digər qalalardan fərqli olaraq, Söyütlüdə yerləşən qalanın daha yığcam, biçimcə monumental şəhər qalalarına bənzəyən çoxbucaqlı bitkin planı vardır. Çətin dağ şəraitində belə aydın və dəqiq memarlıq quruluşu yaratmaq onu ucaldan memar və ustaların yüksək bacarığından soraq verir. Qalanın bucaqlarında dairəvi biçimli möhtəşəm bürçlər yüksəlir. Onun əzəmətli surətinin aparıcı elementləri bu bürçlərdir. Qala sərt dağ reliefinə uyğun olaraq içərdən iki səviyyəlidir. Üst qatda dağın ən uca yerində planda 5 bucaqlı biçimli olan iç qala yerləşir. Cənubdan iç qalaya ondan xeyli aşağı səviyyədə olan qalanın ikinci bölümü birləşir. Plan quruluşu və memarlıq biçimləri dağlıq yerlə birlikdə qalanın müdafiəsini olduqca dayanıqlı etmişdir. Dağ qalaları bir qayda olaraq ətrafdakı qayalardan və çay yataqlarından gətirilən daşlardan, yeraltı materialdan inşa edilir. Namərd qalanın başqa dağlardan bir fərqi də ondan ibarətdir ki, onun azma memarlıq kütlələri bişmiş kərpicdən ucaldılmışdır. Divar səthləri isə bayırdan bir sıra cilalı kərpiclə üzlənmişdir. Dağ başında kvadrat biçimli kərpicdən nəhəng tikinti işlərinin aparılması qalanı tikdirən sifarişçinin geniş imkanları olduğunu, tikintiyə böyük işçi qüvvəsinin, yüksək ixtisaslı sənətkarların cəlb edilməsini göstərir. Abidədə tikinti işlərinin keyfiyyəti də olduqca yüksəkdir. Namərd qalanın dözümlü cəhətlərindən biri də iç qalanın bayır səthlərində maşikolların iki qatlı olmasıdır. Araşdırmaçılar bunu qaladakı evlərin və bürclərin içərisindəki otaqların iki mərtəbəli olması ilə izah edirlər. Divar və bürclərin ortasından kəmər kimi keçən və yuxarıdan onları taç kimi tamamlayan bu iki sıra maşikullar Namərd qalanın müdafiəsini xeyli gücləndirməklə yanaşı, onun görkəminə xüsusi gözəllik və təntənə gətirir. Əziz oxucularımız, bugünkü tədbirimiz bu qədər. Gələn görüşlərimizdə yeni-yeni mövzular haqqında danışmaq ümidi ilə sağ olun, salamat qalın.